1941. ilde nazist Almanya'sının ordusu Esseri'ye hücuma başladı. Bu zaman Almanlara karşı Azerbaycanlılar da dövüşürdüler. Hemin muharebe zamanı gösterdikleri igidliğe göre Azerbaycan'ın 130'dan çok nümayəndəsi Sovet İttifaqı qəhrəmanı adına layık görülüb. Həmin qəhrəmanların sırasında Fariz Səfərovun da adına rast gəlirik. Müharibənin əvvəllərində onun olduğu qatar Almanlar tərəfindən bombalanır. Lakin hücumdan sağ qurtulan Fariz Səfərov 416. Taqanrog diviziyasına qoşulur. 1943-cü ildə Dnepr sahillərində çətin döyüşlər gedirdi. Döyüşlərin birində qəhrəman döyüşçü öz yoldaşları ilə sahili keçməyi bacarır. Bu döyüşdə Alman ordusu böyük məğlubiyyətə uğramışdı. Beləliklə, Sovet ordusu Dnepr çayını keçərək hücuma başlayır. Bu hücumdan bir il sonra ona Sovet İttifaqı qəhrəmanı adı verilir. Qəhrəmanlığına görə Ukraynanın Xarkov şəhərində olan parklardan biri Fariz Səfərovun adını daşıyır.